Azərbaycanın gələcəyik. Ümidimizi itirməyik. Təhsilimizə evdə də davam edə bilərik. Sağlamlığımız təhsilimiz üçün evdə qalaq. Çünki həyat evdədir. Mən valideynlərimi çox sevirəm. Onların xəstələnməyini istəmirəm. Onun üçün də sağlamlığımıza və gigiyenik qaydalara riayət etmək lazımdır. Sağlam olaq və evdə qalaq. Çünki həyat evdədir. Körpələrimizin, sevdiklərimizin, xalqımızın rifahı üçün biz evdə otururuq. Siz də evdə oturun. Çünki həyat evdədir. Qanabiyyusa meydan oxuyaq. Həyat evdədir.